Kanal 13-ün efirində yeni layihə. Müxtəlif sosial eksperimentlərlə sizi təəccübləndirəcək bir ideya ilə görüşünüzə gəldik. Mənə də gülməyim gəlir bir insana. Gülmə. Niyə? Çünki mən varam burada. Sən varsan deyə nə varam sən varsan? Ay dostum, gülmək olmaz eləsin, saat çatmır. Və sən varsan zaten ona danışıqdır. Ay dostum. Eşdirəm. Qulaq asma, deyirəm ki gülmək olmaz, nə deyirsən? Mən də deyirəm ki mən gülləm belə insana. Gülənməzsən sən. Gülürəm. Gülənməzsən, ay dost. Güldüm da, gördün da. Ay qardaş. Eşdirəm, buyur. Olmaz. Sən niyə mənə, əllə niyə danışırsan mənlə? Dostum, baxın səfərin olsun, evlənləm mən. Millətimizi necə tanıyırıq? İnsanlarımızı necə tanıyırıq? Əslində biz kimik? Salam qardaş. Qardaş, mən çox acam. Mənə bir dənə bulka verə bilərsiniz Allah yolunda. Yəni, çox acam. Sadəcə olaraq pulum yoxdur. Səhərdən heç nə yeməmişəm. Allah razı olsun. Çox sağ ol, qardaşım. Mənə bir şey verə bilərsiniz, yiyin. Ay, oğlum, niyə vermir? Qımarqınlanıyorum, valla. İşləmək, yəni, heç hara gedirəm, iş götürmürlər, yəni. Əynim başım pisdir deyə götürmürlər işə. Neçə yerlərə işə yəni gedirəm, götürmürlər. Zəif və güclü tərəfləriniz nədir? Millət olaraq nələri qəbul edə bilmirik? Bəs nələrə göz yuma bilərik? Mən bir nə deyirsən sən də? Mən öyrəşmişəm. Əl şahı bıraq. Verim necə üçün nə məsəl? Qardaş, mən görəm. Nə problem yox. Nə var ki, mən öyrəşmişəm. Sən mənə yalancı görürəm ki, deyirsən pul ver, nə bilim nə var. Sən nə qardın ki, mən sənə pul verəm? Sənin kimi insanla mən zəhləm gedirək ki, görmək istəmirəm. Qarşı, sən de bu müdafiəyəsən bunu. Ya bu kasıb. Nə eləm, nə olsun ki, kasıb olanda nə olar? Kasıb, görmürsən nə gündədir bu insan? Ay qardaş, mən gənə deyirəm, belə insanlar, nə bilim, zəhləm gedir də xoşum gəlmir. Xoşum gəlmir deyirəm. Belə insanı müdafiə eləm. Nətər? Tələmənsən. Zəhləm gedir, mən belə insanları alçatmağa xoşlayıram. Toplum içində özümüzü necə aparırıq? Fərdi davranışlarımızda ən böyük nöqsanımız nədir? Hər həftə Kanal 13-ün efirində. Nə çəkdiyimizdən anında xəbərdar olmaq üçün Kanal 13-ə və bu layihədəki tərəfdaşımız olan Azərbaycan Sosial Eksperimentlər kanalına abunə olun. Topu alsan otur evində də, ana. Mən əziyyət versən ki, mən buranı deyə səni çıxardım. Mənə deyir ki, bu pilləkəni məni çıxart. Mən buna borçluyam, buranı çıxartmalıyam. Qardaş, nəyə görə borçluyam? Qardaş, çıxartmısan, Allah... Bir əlini sal da, bir dayan. Nə qarıram ki? Qardaş, Allah köməyini olsun. Çıxartmısan, qardaş, sən qadanam. Belə iş bilmək olmur, topaldır, yoxsa topaldır, nə bilməz, nə bilirsən? Ma əziyyət, qardaşım. Topalı deyirsən onu. Topaldır ona. Topalı deyil o, məhdud riski imkanıdır. Qardaşım, ma deyir ki, ma deyir ki, eşdirəm. Azərbaycanlı. Qardaşlar köməyə gəldi. Qardaş, sənə mən niyə bir agresiv danışırsan? Qardaş, tolpal deyil, el demə ona. Demə da, demə. Niyə? Demə. Səbəb nədir? Mən deyirəm demə. Səbəb odur. Demə, olmaz. İndi sən varsan deyə deməyin. Demə, heç vaxt demə. Məndən sana məsləhət demə heç vaxt. İndi buna kömək elə biz buranı çıxardaq. Əziyyət axı bizə. Bəli, eləyək. Əziyyət çəkirəm mən. Sən çəkmirsən, mən çıxardıram. Qaçırmayın. Bu veriliş kimliyimizi, üzümüzü oxuyacaq.